Salam əziz xanımlar. Uzun bir aradan sonra nəhayət sizlərlə görüşürük. Bir müddət video çəkə bilmədim bəzi səbəblərdən. Nəhayət bu gün yeni bir videomuzu paylaşıram sizlərlə. İndi əsl turşu mövsümü olduğuna görə sizlərlə həftəbəcər turşumu paylaşacağam. Deməli bu nə olacaq? Kələm, xiyar və kök qarışımından ibarət olacaq. Deməli bizim üçün nə lazımdır? Turşuluq kələm, tikanlı körpə xiyar, sarımsaq. Məndə çox dəhşətli dərəcədə acı olduğuna görə yumruq arada istiotdan istifadə eləmirəm. Biberdən istifadə edəcəm. Çil biberi özümüz əkmişik dibçəkdə. Daha sonra kök, dəfnə yarpağı. Unutduğum, almadığım şeylərdən biri iri turşuluq duz almamışam. Xırda duzdan istifadə edim, amma siz unutmayın, mütləq turşuluq duz vursanız daha yaxşı nəticə əldə edəcəksiniz. Kərəviz və şüyüd toxumu, qaynayıb soyudulmuş su. Burada isə hamısını qatışdırmaq üçün ləyənimiz var. Deməli, əgər ilk dəfə bu turşunu tutursunuzsa, qeyd edeyim ki, cəmisi bir həftəyə yetişir, tam hazır olur. İlk dəfə bu turşunu tutursunuzsa, bazarda mütləq turşuluq kələm istəyin. Çünki bilirsiniz, borş üçün ayrıdır, turşuluq ayrıdır və dolmalıq kələmlər ayrı olur. Qalın yarpaq, nazik yarpaq olduğuna görə turşuluq kələm istəyin, özləri verəcəklər. Və əgər sizin biberləriniz tam acı deyilsə, dəhşətli dərəcədə acı deyilsə, yumru qara istiotdan istifadə edə bilərsiniz. Beləliklə yavaş-yavaş başlayaq kələmlərimizi doğrayaq. Bizdə xırda yeyilmir turşunun içində kələm. Ona görə böyük-böyük doğrayacağım kələmləri. Beləcə kələmləri yudum, doğradım. Görürsünüz, burada çox nə xırda, nə çox böyük. Bu ölçüdə doğradım. Kökləri doğradım belə. Kətəkəsən deyirlər bizdə. Kəsəkəsən belə bıçaqla. İndi sarımsaqları 4 yerə böləcəm. Biberləri 2 yerə bölüb atacağım. Və xiyarları doğrayacağım. Qarışdırma mərhələsində sizlərə hamısını tək-tək göstərəcəm. Gördüyünüz kimi kökləri də belə doğradım, yığdım. Xiyarlar da doğranıb hazırdır. Sarımsaqları da 4 yerə böldüm. Biber hələ ki 2 dənə istifadə eləmək qərarına gəldim. Çünki çox-çox acıdır. Çili biberlərdir. Görürsünüz, xırda-xırda. Bunlar çox dəhşətli dərəcədə acı olurlar. Əlavə eləyib gözləyəcəm. Əgər çox acı olmasa, bir ikisini də əlavə eləyəcəm. İstəyə görə xanımlar, bizə sadəcə olaraq yeyilmədiyinə görə əlavə etmədim. Siz istəsəz bu turşunuza göy pomidor da hal-hazırda satışda var. Əlavə eləyə bilərsiniz. Sadəcə olaraq bizdə göy pomidoru yeyilmədiyinə görə əlavə etmədim. Göyərtini də burada doğradım, hazır vəziyyətdə qoydum. İndi isə hamısını qarışdırıb duzunu əlavə edeceğim. Yenə dediyim kimi sirkəsiz olacaq bu turşu. Cəmisi 5 gün, bir həftəyə hazır olur. Duzunu qarışdırma mərhələsində indi sizə göstərəcəm hamısını. Siz istədiyiniz formada, istədiyiniz ölçüdə, öz alüzivlərinizin sayına görə bunları artırıb azalda bilərsiniz. Üzr, hesab edin, səsim tutuldu. Biberlər de yine öz sevdiğiniz acılıqda artırıb azalda bilərsiniz. Beləcə hamısını qatdım, hazırladım. İndi duzunu əlavə eləyəcəyik birlikdə. Bu qədər ölçüyə mən 6 xörək qaşığı əlavə eləyəcəm duz. Çünki mənim duzum xırdadır. Yenə də duzunu qatıb qarışdırandan sonra duzuna baxanda özünüz biləcəksiniz ki, əlavə lazımdır ya yox. İndi qatıb duzuna baxacağım, görüm əlavə lazımsa biraz da əlavə edeyim. Əlavə lazımsa yenə əlavə eləyəcəm. Gördüyünüz kimi əziz xanımlar, duzunu vurdum, tam net bir neçə dəfə qarışdırdım və beləcə ağzına bir dənə ləyən qoyub, mümkünsə bir gecə, ən azı bir 5-6 saat beləcə qalmalıdır ki, öz suyunu buraxsın tərəvəzlər və ondan sonra bankalara dolduracaq, qaynanmış, soyudulmuş su əlavə eləyəcək, əgər suyu az olsa dəfnə yarpağını və mən əlimdə ovduğum şüyüd toxumunu əlavə eləyəcəm. Siz əgər kimin evində necə varsa bütöv şüyüd də qoya bilər, yəni şüyüd toxumu
Onda inşallah indi bu bir gecə qalsın, sizinlə bölüşəcəm mütləq. Və beləcə əziz xanımlar, bir gün saxladıqdan sonra görürsünüz rəngi də azacıq dəyişir. Beləcə yığıram qaba. Əlimlə basa-basa hamısını dolduruyorum. Çox da sıx yığmırıq. Özünüz yəqin ki yığanda artıq görəcəksiniz ki hansı məsafə bəs eləyəndən sonra mən belə yuxarı qalxıb xarab olmaması üçün hazır aldığım bu turşu qabının elə öz plastmasından istifadə edirəm, taxıram yuxarı hissəsinə və turşunun bir gündən sonra özünün buraxdığı suyu da öz üzərinə əlavə edirəm. Beləcə bir həftəyə, 10 günə hazır olur bu qarışıq turşumuz. Hazırlayın, nuş olsun. İnşallah sizin də xoşunuza gəlir. Bəyənsəniz like etməyi unutmayın. Hələlik görüşənə dək.